Salam dəyərli izləyicilərim. Bugün mən sizə evdə hamının hazırlaya biləcəyi və ən ucuz başa gələn almalı darçınlı keks hazırlayacağım. Çox asandır və çox dadlıdır. Qonaqlarınız gələndə belə hazırlaya biləcəyiniz keksdir. Bizə lazım olan ərzaqlar 3 yumurta, 1 stəkan yarım pesuq, 1 stəkan 200 ml ölçüsündədir. 1 stəkan süd, 1 stəkan duru yağ, 1 çay qaşığının yarım çay qaşığı darçın. Mən darçın az istifadə elədim, amma xoşlayanlar bir çay qaşığı əlavə edə bilərlər. Qabartma, bir qabartma, bir paçka vanil, 2 stəkan yarım un. Başlayıq hazırlamağa. 3 yumurtanı və 1 stəkan yarım pesuqunu əlavə edib mikserdə qoyacağam. Yumurtamızı belə mikserdən çaldıq. Pesuq içində əriməlidir. Onda daha yaxşı qabarır. Və içinə 1 stəkan duru yağımızı və südümüzü, 1 stəkan südümüzü əlavə edib 10 saniyə belə-belə qarışdırırıq. Və 2 stəkan yarım unumuzu, 1 qabartmanı, 1 paçka vanili və darçını əlavə edib ərəkdən keçirdik. Xəmirimiz bu cür belə olmalıdır. Belə yumuşaq, nə qatı, nə çox duru. Və 2 dənə almanı belə qabığını soyub, belə nazilikdə dilimlədik. Üstünə azacıq darçını əlavə edib qarışdırıb. Xəmirimizin bir hissəsini qaba götürürük. Və ortasına dilimlədiyimiz almaları belə səliqə ilə düzürük. Bir hissəsinə bu cür almaları bu cür düzürük və qalan xəmiri üzərinə götürürük. Və bu cür üzərinə götürürük qalan xəmirlə. Qalan almalarda keksimizin üzərinə bu cür düzüb 180 dərəcədə sobaya verib bişiririk. Bu da bizim almalı piroqumuz, darçınlı almalı piroqumuz. Çox yumuşaqdır. Kanalıma abunə olmağı və like etməyi unutmayın. Baxdığınız üçün çox sağ olun.